Ümumdünya Gömrük Təşkilatının baş katibi, Kunio Mikuryanın başçılıq etdiyi nümayəndə heyəti və Dövlət Gömrük Komitəsinin rəhbər heyəti 1-ci Fəxri Xiyabanda olub. Nümayəndə heyəti burada Ulu Öndər Heydər Əliyevin və görkəmli oftalmoloq Zarifə Əliyevanın məzarlarını ziyaret edib, önünə gül dəstəsi qoyublar. Daha sonra Kunio Mikuryanın rəhbərlik etdiyi nümayəndə heyəti Dövlət Gömrük Komitəsinin rəsmiləri ilə birgə Şəhidlər Xiyabanını ziyaret edib.